gəlmə məqsədiniz nədir? Deməli, mən Cəbrayılov Kazım ağam Kayloğlu. Baş prokuror qarşısına gəlmə məqsədim budur ki, Şamax rayon prokuroru Müşfiq Səfərov və Şamax rayon polis dairəsinin rəisi Əliyyəddin Səfərovun qanunsuz olaraq 67 yaşında atamı həbs etməsi, saxta ittihamlarla həbs etməsi. Mən 1300-ə yaxın ərizə və teleqrama vurmuşam. Hal-hazırda ərizə və teleqramlarıma heç bir cavab verilmir. Mən bugün bura gəlməkdə cənab baş prokurorumuz Kamran Əliyevin qəbuluna düşmək və səsimi cənab prezidentimizə çatdırmaq istəyirəm. Deməli, məsələ bundan ibarətdir ki, saxta ittihamla 2020, görün nə qədər gülməli və gülünc ittihamdır. 2021-ci ilin may ayının 26-cı günü 67 yaşında atamı həbs edib ki, sən 2017-ci ilin, baxın ha, 2017-ci ildə arpa əkmisən. Deməli, arpa əkməkdən ötürü adam həbs edilib ki, 2017-ci ildə sən arpa əkmişsən, 2021-ci ildə bu atam həbs edilib. 67 yaşında axsaqal kişinin, hansı ki, ayağından da amputasiya olunur. Çox biabırçı, deməli, Şamaxı da sahibkarları məhv ediblər. Əliyyəddin Səfərovla Müşfiq Səfərov Şamaxı sahibkarları məhv olub. Əliyyəddin Səfərov kimdir? Əliyyəddin Səfərov Şamaxı rayon polis dairəsinin rəisidir. Deməli, Əliyyəddin Səfərov Şamaxıya polis rəisi gələndən ət dükanlarından aylıq alır. Alça satan aylıq verməlidir. Göy dükanları aylıq oturulub. Mağazinlər aylıq oturulub. Yəni Şamaxı da aylıq verməyən sahibkar qala bilməz. Şamaxı sahibkarları məhv elədi Əliyyəddin Səfərovla Müşfiq Səfərov. Mən də bu gün bura gəlməyimdə məqsəd odur ki, Müşfiq Səfərov Şamaxı rayon prokuroru konkret olaraq bildirir ki, sənin atanı sənə görə həbs eləmişəm. Deməli, oğula görə atanı həbs edirlər. Oğul ictimai fəaldır. Sosial şəbəkələrdə aktivdir. Aktiv olmamın da səbəbi prezidentimizin, cənab prezident İlham Əliyevin ictimai nəzarət güclü olmalıdır. İctimai nəzarət yavaş gedir, sürətli olmalıdır. Çağırışına qoşularaq Şamaxı 19 saylı yol idarəsinin müdürü Nazim Eynallının korrupsiya əməllərindən, rüşvət faktlarından əlimdə 21 dənə video disk var. Təsəvvür edirsinizmi? 21 dənə görüntülü video disk var. Buna baxan yoxdur və Şamaxı rayon prokuroru hal-hazırda mənə 2 gün bundan qabaq bildirib ki, atan sənə görə həbs olunub və sənin bu sifarişi verən avtomobil yollarının sədri Salih Məmmədovdur. Nə zaman həbs olunub? Atam həbs olunub 2021-ci ilin may ayının 26-cı günü. Saxta ittihamla həbs olunub ki, baxın, güya atam 2017-ci ildə dediyim kimi arpa əkib, baxın, güya bələdiyyə mülkiyyətində atam arpa əkib, hansı ki, baxın, Şamaxı rayon Quşçu kənd bələdiyyəsinin rəsmi arayışı var. Yazır ki, Cəbrayılov ağam Şahil Orucoğlu Şamaxı rayon Quşçu kənd bələdiyyəsi ərazisində heç vaxt yer əkməyib və heç bir maddi ziyan vurmayıb. Amma Şamaxı rayon prokuroru Müşfiq Səfərov deyir ki, xeyr, bələdiyyə ziyan vurubsan sən, bələdiyyənin torpağını əkmişsən. Bələdiyyə deyir ki, mənim torpağımı əkməyib adam. Mənə heç bir, bəli, bu daha rəsmi araşdır. Onların iddia etdi ki, heç bir əsas yoxdur. Bunu da verə bilərəm, sizdə qalsın, sonra paylaşa bilərsiniz, bu kopyasıdır. Və ən dəhşətlisi odur ki, oğula görə atanı həbs edirlər. Yəni fikirdir, deyirsiniz ki, atanızın həbsi sifarişlidir. Bəli, sifarişlidir və rüşvətlə həbs olunub. Yəni, avtomobil yolları, Şamaxı 19 saylı avtomobil yollarının müdürü Nazim Eynallı rüşvət müqabilində Şamaxı rayonun prokuroru və polis rəisinə rüşvət verərək atanı həbs elətdiriblər. Və onu da qeyd edelim ki, Şamaxı polis şöbəsinin rəisi Əliyyəddin Səfərov 2020-ci ildə bu məsələlərlə bağlı məni şərhləyib 2020-ci ildə. Güya mən polisa müqavimət göstərmişəm, polisa zor tətbiq etmişəm, harda etmişəm şöbədə. Amma Əliyyəddin Səfərov bunu sübut edə bilmədi, çünki bu hadisə şöbədə olmuşdursa mütləq ortaya çəkiliş qoymalıydı, heç bir çəklişləri yox idi. Və onda həmin vaxtı məni Əliyyəddin Səfərov həbs edə bilmədiyinə görə indi 67 yaşında atam həbs edib. Şamaxı rayon polis şöbəsinin rəisi Əliyyəddin Səfərovla Şamaxı rayon prokuroru Müşfiq Səfərovun küllü miqdarda varidatı var. Bunların bahalı maşınları, bunların küllü miqdarda varidatı var. Bunları həbs eləyən yoxdur ki, sən bunu nə ilə almışsan? 67 yaşında ömrünü dövlətə, dövlətçiliyə xidmət edən adam, ayağı amputasiya olunmuş, yüksək təzyiqli, yüksək davranışlı olan adamı həbs eləyib ki, 2021-ci ilin may ayının 26-cında həbs eləyib ki, sən 2017-ci ildə Quşçu kənd bələdiyyəsinin ərazisində torpaq əkmisən, arpa əkmisən. Hal-hazırda atam 3 saylı istintaq tərcizxanasında saxlanılır və ən dəhşətlisi də onu da qeyd edeyim ki, məhkəmə, Sumqayıt Apellyasiya Məhkəməsi də bu işə baxmadı, səbəb də nə idi? Şamaxı rayon prokuroru Müşfiq Səfərovun bacısının yoldaşı, yəni yeznəsi Sumqayıt Cinayət Kollegiyasının sədri Vidadi Cəfərovdur. Təsəvvür edirsinizmi? Yeznə qayın. Deməli, bir dənə də onu qeyd edelim ki, Müşfiq Səfərov Şamaxıya prokuror gələndən 5 il ərzində, təsəvvür edirsinizmi, bir dənə araşdırma aparın, 5 il ərzində
saxta ittihamlarla həbs olunmuş heç bir vətəndaşa Sumqayıt Apellyasiya Məhkəməsinin işində baxılmayıb, hamısı təsdiqin tapıb. Çünki Sumqayıt Apellyasiya Məhkəməsinin cinayət kollegiyasının sədri Şamaxı rayon prokuroru Müşfiq Səfərovun yeznəsidir. Konkret olaraq dünən də məhkəmə prosesi keçirilib, biabırçı bir məhkəmə prosesi keçirilib. Dünənki məhkəmə prosesində də Sumqayıt Cinayət Kollegiyasının sədri Vidadi Cəfərov bildirir ki, Baş prokurorluğun bu işə müdaxilə eləyir. Mən bilirəm bunlar yalan danışırlar. Baş prokurorluğun mənim atamla heç bir işi yoxdur. Baş prokurorluğun mənim atamla nə işi qalıb? Bunlar özləri qəsdən, Müşfiq Səfərov qəsdən özü mənə bildirir ki, sən baş prokurorluğa get. Bu işi baş prokurorluğa eləyib avtomobil yollarının sədri Salih Məmmədovun göstərişi ilə. Nə qədər cinayət? Təsəvvür edirsinizmi? Deməli 4 ay sanksiya veriblər buna. 2 hektar arpa əkdiyinə görə 4 ay sanksiya veriblər. Hansı ki adam arpa əkməyib. Bələdiyyə sizə vermişəm, rəsmi araş verir ki, bizim mülkiyyətimizdə bu adam nə taxıl əkməyib, nə də bizə maddi ziyan vurmayıb. Amma prokurorluqda kimdən qəbulu görüş tələb eləyirsiniz? Prokurorluqda qəbulu şəxsən Kamran Əliyevdən görüş istəyirəm, çünki bizim başqa yolumuz yoxdur. Biz hansı dövr... Mən deyirəm ki, prokuror Müşfiq Səfərova, Əliyyədin Səfərova, ölkənin prezidenti deyir ki, ictimai nəzarət olmalıdır. Mənə Müşfiq Səfərov bildirir ki, prezident çox şey deyə bilər. Təsəvvür edirsiniz. Mən sizdən xahiş edirəm ki, qalxın, məni gözləyin çöldə. Qəbulla bağlı müsahibə verəcəm. Sən öləsin, Allah.